Ve maraqlı məqam nədir? Deyəsən Elçin Sadıxov da zəng eləyir. Biz Elçinlə mən canlı yayın planlaşdırıram, amma indi Elçin zəng eləsə bağlanıram ki, hal-hazırda şantaj hədəfi Elçin. Yaxşı. Nəyə iddia eləyir adam? Əvəz Zeynalı 20 min manat alıb və öhdəliyini yerinə yetirib. 20 min manat alıb, mən niyə öhdəlik qəbul edirəm ki? Mən öhdəlik qəbul eləmişəmsə, Azərbaycanda bilən bilir, mən öhdəliyimə hər zaman sadiq adamam. Sözümə də sadiq adamam. Söz var kəsər savaşı, söz var kəsdirər başı. Düsturuna da sadiq adamam. Mən niyə? Kiməsə söz vermişəm, niyəsə onu eləyim. Mən hətta səstə də, Elçinə göndərdim səstə, demiş ama kişi, mən müdafiə eləyəndə öyrəm. Yəni, Rasim Məmmədov, mən müdafiə eləyə bilmərəm. Və əziz tamaşaçılar, ortada kim var? Ortada iki adam var. Biri iddia olunan, biri Elçin Sadıxovdur. Mən tamaşaçılarımıza və siyasətçilərimizə xahiş edirəm. Aramsız zəng edirlər. Dilgöşə xanım da zəng edir vətəndaş və İnkişaf Partiyasından. Fikrim bölünür. Onların hamısının kimin nə sözü var, zəng eləsin. Hamısını efirə verəcəm. Hamısını ayrı-ayrı çəkib. Eynullah Fətullayev haqqında kimlər nə danışır, bu hadisə haqqında danışır. Hamısının bəyanatlarını oxuyacağım. Hamının da səsini efirə ayrı-ayrı xəbər şəklində verəcəm. Ortada iki məqam var. İki insandan söhbət gedir. Eynullah iddia edir ki, Elçin gəlib mənlə danışıb və mən onun həyat yoldaşından 20 min manat almışam və salam. Mən də orada diqqət edin 11.30-a. Onu məxsusən deyirəm verilişdə. Demişəm ki, mötəbər sənətlər var. Mən Elçinə bunu deyəndən sonra bunu düzür qoşur, 20 min informasiyasını hardan alır, ona kim deyir, 20 min olub mu, olmayıb mu, nə məsələdir bu məsələ, anlatabildim mi? İddianı irəli sürəndən bir saat sonra Elçin Sadıxov açıqlama verdi. Yalandı. Əvvəl Zeynallıya qarşı bu iddia yalandı. Və Elçin Sadıxov Rasim Məmmədovun həyat yoldaşından əlaqə saxlayıb, o da yalanlayıb. Bir iddia var ortada. Bütün şəhərin mediası, təəssüf eləyirəm, içində bəzilərini hörmət eləmişəm, çox təəssüf eləyirəm. Şəhərin mediası gecə səhərə qədər bunu verdi. İçəridə adı çəkilən iki insan bəyanat verdi. Yoxuq dedi biz, belə bir şey olmuyor. Nə olur? Peşəkarlar, yerə batasan səni. Media İnkişaf Agentliyi. O mənim haqqımda yazanlardan bəzilərinə baxıram. Media İnkişaf Agentliyində işləyir. Bəziləri də oranı paylaşır. Sizin medianızı yesinlər. Nə düşür? Media prinsipi nə deyir? Eynullah Fətullayev zəng eləməlidir və çıxıb publik üzr istəməlidir. Üzr istəməlidir. Çünki Elçin Sadıxovun da mövqeyi ortada var. Rasim Məmmədovun da ailəsi ortada var. Mən üzr istətməyi bilirəm. Mən dinç yanaşı yaşamağın tərəfdarıyam. Mən adamları sülhə də məcbur edə bilərəm. Necə Ermənistanı sülhə məcbur elədik? Dəmir yumruğu təpəsinə indirdik. Sülhə. Görürsünüz necə məcbur oldu? Ona görə də peşəkarlığı ağır bassın. Şərin eynullasıdır bu. Dəqiq də odur. Mən bu adam haqqında heç bir zaman yanılmadım. Sadəcə Şahbələdə görə biz bunu müdafiə elədik. Adını çox-çox səsləndirirəm, üzr istəyirəm. Şahbələ Çobanoğlu Azərbaycan mediasının ən dərin adamlarından biridir. Çox təəssüf ki, bugün mediada üzdə yoxdur, amma biz Şahbələdi heç bir zaman unutmarıq və bu yaramazların sırasına da qatmarıq. Şahbələd insan hüquqlarını müdafiə edirdi. O Emin dayı vardı. Allah rəhmət eləsin, gül kimi bir adamdı. Ona görə müdafiə edirdilər hamısı. Adını çəkirəm, özür istəyirəm. Amma bu adam çıxıb paşa-paşa, əgər peşəkardırsa, Elçin Quliyevində yalanlaması varsa ortada, Rasim Məmmədovun həyat yoldaşında çox böyük hürmətim var, Rasim Məmmədovun ailəsinə də hürmətim var, bir oğlu çox darıxırmış, Elçin mənə danışanda yadıma banu düşdü, selcan düşdü, məndən ötürü çox darıxırdı uşaqlar. O yaşdadırlar Rasim Məmmədovun, ürəyim ağrıdır.
Uşağı deyir, oğlu çox istəyir, çox ağlayır, çox atası üçün darıxır. Mən bilirəm, övlad atasız nə deməkdir. Amma onu Eynullah bilməz. Eynullah bilməz onu. Və adam üzrünü istəməlidir, mən onun üzrünü gözləyirəm. Deməli, bu trolları, trolları buradan... Deməli, və burada bəzi adamlar yazıb və o məsələyə də münasibət bildirmək istəyirəm. Deyir, əvəzin elədiyi. Hə, yox, o məsələdə yazmışdı ki, yəni Eynullah insan deyil ki, onun haqlarını da tapdamaq məsələsində. Burada bəzi adamlar yazır ki, əşi alıb düz eləyib da ya, alıb. Yəni, alıb düz eləyib da, kimin pulunu kimi alır da. Amma mən həqiqəti olduğu kimi dedim. Və mən tamaşaçılarımın həmişə gözünə dik baxmışam. Əziz tamaşaçılar, 5000-ə yaxın insan, 5000 insan bizi canlı yayında izləyir. 5000 insan, bu bir ordudur, böyük bir ordu. Deməli, mən Əfqan Muxtarlı haqqında da bəyax dedim. Bizim ən böyük davamız həm də Əfqan Muxtarının üstündə olub. Ona görə də dava eləmişik. Hökuməti yanlış bilgiləndirən adamlardan olub ki, Əfqan Muxtarlı jurnalist deyil. O vaxt Əfqan Muxtarını uğursuz şəkildə Gürcüstandan oğurlayıb gətirəndə. Cirit atır. Dünya təşkilatlarına şantaj, böhtan, Danos yazır ki, Əfqan bodyguard. Əfqan jurnalist deyil. Mən yazdım ki, Əfqan mənim mavinim olub. Əfqan Azərbaycanın ən ciddi araşdırmaçı jurnalistlərindən biridir. Sonra Əfqanın Eynullahın şəkilini, əlində tutduğu şəkilini status qoydum. Dedim, Eynullah, sən tanımırsan, bax, bu o Əfqandı. O zaman məni atdı bloka. Ondan sonra da bir müddət keçdi və ən son bizim qarşı durmamız Mübariz Mənsimov məsələsində oldu. Eynullah təkdir mi, əziz tamaşaçılar? Eynullah kimdir? Bu məsələnin arxasında kim durur? Eynullah heç kimdir bu məsələdə, biləsiniz. Bilmirəm, Fuad Ələsgərovdur. Günahına girmək istəmir. Bilmirəm, Hikmət Hacıyevlə cici bacıdır. Yəni, bə belə. Günahına girmək istəmir. O Hikmət Hacıyevin yanında biri var, Vüqar Əliyev. Onun da günahına girmək istəmirəm. Amma bu qlobal media kimindirsə, bu bir silsilə xarakteri daşıdır. Və bu mütləq təşkil olunmuşdur. Çünki normal adamlar, ağlı başında olan adamlar, bilir ki və bilməlidir ki, Əvəz Zeynalının bu səsində heç nə yoxdur. Qaytarın, gəl qaytarın, gəl iadə eləyim. Nəyi iadə eləyim? Qardaşlar, hüquqi ölkədə yaşayacaqsa yaşayaq. Yaşamayacaqsa kablok tıqqıltılarından adam tutduraq. Eynullahın işverən olduğunu bütün dünya bilir. Mən də kitablarda yazmışam. Mirşahin çəkirdi, Eynullah yazırdı, adam tutuldu. Mirşahin çəkirdi, Eynullah yazırdı, adam tutuldu. Monitoringini aparmışam mən gündəliklərdə, Seccanın məmləkətində. Var orada hamısı. Yəni biz belə səslə nəyi yad edirik 20.000-i? Yine 20.000 niyə yazırsan? Bədbəxt olur bədbəxt. O vaxtı 100.000-i özünü təklif eləmişdin. Yazaydın 100.000-i da. Niyə 20.000? Niyə 10.000 yox? Niyə 30.000 yox? Niyə 50.000? Haradan ağlına gəlir? Kim kimə verir? Bir araşdırın görək, nə məsələdir bu məsələ? Və iki insan ortada münasibətini bildirdi. Şərin Eynullası özündə bir mərdanəlik tapacaqsa bu oyundan çıxsın. Çünki bunun arxasında duran adamlara mən tərs şapalaq vurdurmuşam. Şəmsini və Qusqanı bayıra qoymayan Fuad Ələsgərova prezident əf fərmanı ilə tərs şapalağı vurub bir dəmə vurulsun sizə. O prezident deyərəm ki, Qusqanı da əflə buraxsın. Zaten Qusqanın buraxılma vaxtıdır. Çıxacaq, danışacaq, sənin kimliyin bilinəcək, sən nə işləri görübsən, sən nə hadisələrdən törənibsən, sən Dövlət Gömrük Komitəsindən hardan nə qədər paketlə pulları alıbsan, Qurban Məmmədov zəng eləyir, əziz tamaşaçılar, yəqin ki, bura zəng eləyir. Bəli, Qurban bəy. Əvəz bəy, salam. Salam, salam. Efirdəyim mi? Efirdəyik, efirdəyik, Qurban bəy. Mən əvvəla sizi və tamaşaçıları salamlayıram, Əvəz bəy. Çox sağ olun. Bayatın diqqətdən izləyirəm.
bu Eynullah Fethullahevin zəncirinin kimin əlində olduğu hamıya bəllidir. Mən şəxsən özüm üçün məyin eləmişəm, bilirəm ki, bunun arxasında duran Fuad Ələsgərovdur. Mən de öyle bilirəm. Mən bizdə xahişim var. Əvvəla bu hadisə sənin əsəblərini təsir eləməsin, qətiyyən bu şeydən narahat olmağa ehtiyac yoxdur. Amma Həzrət Əleyhisselamın adından deyilən bir söz var, onu istəyirəm sənə xatırladım, tamam, xalqımız da bilsin. Deyir ki, düşmənin istifadə etdiyi silahdan istifadə eləmək, döyüşü əvvəlcədən 50% uduzmaq deməkdir. Mən çox xahiş edirəm. Bu inurlarını da Allah Tanrı öz gətirib, öz əliyinə salıb təliyə. Buna efirlərdən cavab vermək öz yerində bu hez. Bu ictimai rəylə müştəmək lazımdır. Haqqın harda olduğunu xalqı izah etmək lazımdır. Lakin, son vaxtda birisi de onsuz Azərbaycanda xüsusi tam qaydasında şişəyə dəbə düşübdür. İlham Mastanoğlu həbsdə, Abil Qafırov həbsdə, Ələliyev həbsdə. Maşallah bunu bazarda eləyirlər. Təzili çox xahiş edirəm. Siz müraciət edin məhkəməyə. Canı çıxsın, gəlsin, Eynullah, dilini soyut eləsin. Mən dönənləri, mən efir gedə-gedə, canlı efir gedə-gedə, mənə atdılar o materialı. Mən verdim efirə, şey də verəndə, videonu verəndə efirə, gördüm, sizin səsiniz var orada. Səsdə də deyilsin, gəlin, iadə eləyim. Yəqin tamaşaçılarımız da gözə bilirlər ki, pulu qaytarmaq lazım gəlin, deyək, pulu qaytarım, demirlər ki, pulu iadə eləyim. Mən şəxsən onu sonra bildim ki, söhbət nədən gedir. İstənilən halda siz mütləq müraciət eləməlisiniz məhkəməyə, məhkəmə qarşısında cavab verməlidir bu adamlar. İkincisi, mən çox xahiş edirəm, bu Rasim Məhmudov kimdirsə, onun ailəsinin adından danışırlar. Onun ailəsindən bir sübdə zəng edin, dəvət edin, gəlsinlər, ola bilsin ki, kimsə sizin adınızdan vasitəçilik eləsin, dələduzluq eləsin, pul alsın, ailəni inandırsın ki, almışam, vermişəm, hər şey ola bilər. Hər kəs öz əməlinə cavab deyildi. Bütün bu məsələləri isə məhkəmə müstəvisində həll olanda dəqiq obyektiv qiymətini alacaqdır. Yoxsa mən efirdən deyim, sən deyib, açıq, bu düzgün metod deyil. Həzrət Əleyhisselamın o dediyi sözlə əməl edin, nəticəni görəcəksiniz. Və sonda mən istəyirəm, xalqıma bir şey deyəm. Bugünlər əzizən vətənlər, dostlar, əvvəl zeynə alıyor olan hüzum, məhz tərtərə görə onlar hüzumdur. Bunu qananlar qanır, başa düşəndə düşür. Bu hüzumun arxasında dayanan tərtər cinayətini törədən adamlardır. O cinayətkarları bugünə qədər himayə edən adamlardır. Ona görə ki, Xural TV qədər tərtərin üstə gedən, xalqa bunu çatdıran, o adamları sərrəst atəşlə ifşa edən ikinci bir televiziya yoxdur Azərbaycanda. Hamı fəaliyyət göstərir, hamısı mən minnətdarım, amma əvvəz Zeynalın elədikləri, onlar gözəl başa düşürlər ki, hansı səviyyədə olur, hansı peşəkarlıqla olur. Buna görə də mən xalqımızı hamını dəvət edirəm bu məsələdə qəti mövqə bildirməyə, ayaq sayıq olmağa. Əgər bu xalqın canına daraşmış bu canavar sürüsü ki var, ha, bu quduzlaşmış itlər ki var, onlara biz imkan versək ki, dönənləri İlham Əslanın onu apardılar, Abidə apardılar, bu gün də Xural TV-də aparsınlar. Bu millətin məhvini aparır, bu cinayətkarların qələbəsini aparır. Qətiyyən buna imkan vermək olmaz. Bir xalq olaraq hamı Əvəz Zeynalın arxasında olmalıdır. Söhbət Əvəz Zeynalın özündən getmir. Söhbət gedir dövlətçiliyimizə qarşı böyük bir çətədən özdə amansızcasına, həyatsızcasına, heç çərçivə tarımadan istənilən mübarizə vasitəsini istifadə edən ləyaqətsiz bir toplumdan söhbət gedir ki, bunlar bu dəqiqə quduz iş kimi düşüblər Əvəz üstünə. Millət olaraq biz həmin bu quduzlaşmış itlərin cavabını verməliyik. Mən sizə uğurlar arzu edirəm. İnanıram ki, tezliklə də kimi kimi olduq otağa sızacaqdır. Bu məsələdə də sonuna qədər yandayam. Möhkəm ol, irəli irəli vətən qədayları. Çox sağ ol, çox sağ ol Qurban bəy. Təşəkkür edirəm, minnətdaram.